Orijinal keramikadan hazırlanan gipsdən yox ha, inanmırsan? Yox, qırılmır, subhanallah. Baxın iç hissəsinə. Bax görürsünüz. Rasxod elədik bir dənəsini. İçinə baxın, yaxından çək. Orijinal görürsüz bax keramikadan hazırlanmış. İçinin qırmızısını görürsüz, yəni gipsdən deyil ha. Orijinal keramikadan. Bax gözünüzün qabağındadır. Keramikadan hazırlanmış, əl işi rəssamlar tərəfindən bəzədilmiş, çəkilmiş, bax görürsüz zər hissəsini. Natural əl işidir. Rəssamlar tərəfindən çəkilib və heç birinin naxışı bir-birini təkrarlamır. Maxrov dizaynında orijinal xəncəl üçün istifadə edə bilərsiniz. Restoranlar da sifariş edə bilərlər. Belə bir gözəl interyerdə müştərimizin qarşısına və ailə üzvlərinizin qarşısına xəncəl servis eləyirsiniz. Baxın bu 32 santimetrlik belə bir özbək bulududur. Var bunun böyük versiyaları. Aşdır, plovdur, qonaqlarınızın qarşısına yerləşdirirsiniz, belə bir buludlarda istifadə edirsiniz. Həmçinin bunun baxın da belə qəşəng super kələpurdur, bozbaşdır, buğlamadır. Tökürsünüz içinə sarı və görürsünüz maxrov dizaynında olan rəngləri mövcuddur. İstifadə eləyirsiniz, qonaqlarınızı valeh eləyirsiniz, amma qəti şəkildə siz evlərinizdə əldən salıb sındırmırsınız.